Əgər biz məni Ağdamda istəmirlərsə, mənə köməkliyi yoxdursa, Ağdam məni tərk edirsə, bir dənə ağ bayraq versin, keçim olur. Keçim gedim erməniyə. Vallahi düz deyirəm. Yəni bu nətər devlətdir? Neyinirəm mən? Nəyə görə? Bu cənab prezident məni bu evə yığan bir gündən mənə bu evdə bir dənə yardım görün. Ağdam rayonu Təzəkənd qəsəbəsində yaşayan Zərif Əmirova bildirir ki, onun evinə həm aprel döyüşlərində, həm də 2-ci Qarabağ müharibəsində zərər dəyib. Bir neçə ay öncə isə evi yanıb. Danışır ki, iki övladı və həyat yoldaşı ölüb. Deyir, indi bir manat da tapmıram ki, çörək alım. Müsahibimiz rayon icra başçısına müraciətinin də nəticəsiz qaldığını bildirir. Təfərrüatlar video reportajda. Mən Ağdam rayonunun Təzəkənd qəsəbəsində yaşayıram. Oranın sakiniyəm. Ona görə də mənim aprel döyüşlərində də, sentyabr döyüşlərində də güclü zərərlər dəyib. Evimin üstdən damır, ondan nə bilim, pəncərələrim yox, evim bərbat gündə. Çox belə bərbat gündə yaşayıram. Yəni müharibədə eviniz zərər dəyib? Müharibədə də, bütün müharibədə olanlardır. Bəli, indi də 6 aydır, 8 aydır mənim evim yanıb. Ağdamla mən güclü dəstək istəyirəm. Ağdama yalvarmaqdan yorulmuşam. Getmişəm Ağdamın icra hakimiyyətinə. Ağdamın icra başçısına Vaqif müəllimə gedib icraya müraciət eləmişəm. Vaqif müəllim də düzdür, sağ olsun, mənə dedi, göstəriş verdi. Amma orada mən heç bir dəstək gözləmirəm. Heç bir Ağdamdan mağa dəstək verən olmadı, nə köməkli eləyən olmadı. Yoldaşınız rəhmətə gedir, əfənim. Mənim yoldaşım da rəhmətə gedib 6 aydır. Bir il 6 aydır, bir oğlum çadırda rəhmətə gedib. Bir oğlumu da burada hərbidə öldürülüb, hələ də şəhidlik adı verilməyib. 13-cü ildə mənim oğlum ölüb, 20 yaşında öldürülüb. Özdə çox belə əzabla, əziyyətlə, güclü işgəncələrlə. Düzdür, mən də anayam. Anaya ondan artıq nə işgəncə olar ki, mən də bir ana kimi üzümü tuturam cənab prezidentimizə. Mehriban xanıma. Bəlkə o da anadır. Mənim anadır, başa düşər. Sizdən xahiş edirəm, Mehriban xanım. Sizdən çox-çox xahiş edirəm, yalvarırım. Mənə köməkli eləyin, mənə adamın ümidinə qoymayın. Sizdən xahiş edirəm. Siz məni bu evə yığıb, bu evə yığan bir günlə mən bu evimdə bir dənə yardım olunmuyub. Mənim evimdə bir təmir olunmuyub. Mən yalvarmaqdan yorulmuşam, bu adama müraciət eləməkdən yorulmuşam. Bir adam mənə dəstək vermir. Bütün JEK nədir, bütün Ağdam icrası nədir, prokurorluq nədir? Hər yerə, mən cənab Bakının baş prokuroru gəldi bura, mən onun qəbuluna düşdüm. O mənə dedi, sağ olsun, o məni qəbula saldı, mənim sözümü dinlədi. Amma indi o mənə Bakıdan bax, iki dənə məktub göndərib. Sizin müraciəti elədilər, köməkliyi elədilər, xeyr. Xeyr, cənab prokuror, nə mənə köməklik olmadı, nə mənə dəstək verilmədi. Hələ də mən gözləyirəm. Bax, sizin mənə göndərdiyiniz məktubdur, bax, əlimdədir. Bundan ikinci məktubunuzu alıram. Mənim bu dəqiqə uşağım bir manata möhtaçdır. İcra həkimini də aldatdılar, məni də aldatdılar. Bakıdan gələn baş prokuroru da aldatdılar. Heç mənə deyən yoxdur ki, mənə bura gəlmisən, səni bir sözünü eşidim. Səni bu xahişini eləyək, sənə bir köməkliyi eləyək. İcrada maddə edilər ki, ona hər bir dəndə ədyal. Dedi, bir ədyal, bir rastajka. Dedim, xeyr. Dedim, siz başsız qadını, cənab başsız. Əxliyif keçə bilirsiniz. Əsas elə evdə kişi olmayan başsız qadınlara hörmət eləməlisiniz. Varlılara yox ki, siz ancaq varlıları, həmişə varlıları düşünürüz. Ağdam ancaq buldu da, varlıları düşünürüz. Kasıbları yox. Prezidentimiz hər tərəfdən, hər yolundan kasıblara imkan yaradır. Kasıblar dolansın, kasıblara həmişə hörmət göstərin, onu eləyin, onu eləyin, qoyun, ac qalmasın. Əgər biz məni Ağdamda istəmirlərsə, mənə köməkliyi yoxdursa, Ağdam məni tərk edirsə, bir dənə ağ bayraq versin, keçim olur. Keçim gedim erməniyə. Valla düz deyirəm. Yəni bu nətər devlətdir, bu neyinirəm mən? Nəyə görə? Bu cənab prezident məni bu evə yığan bir gündən mənə bu evdə bir dənə yardım görülüb. Bakı baş prokurorla yenə xahiş edirəm, o mənə qəbula saldı, o mənlə nətər lazımdır dərdimi başa düşdü. Bu da bax o Bakı prokurorunun məktublarıdır, bax əlimdədir. Mən gən ondan xahiş edirəm, üzümü yenə Bakı baş prokurorla tuturam. Siz mənim müraciətimi nətər qəbul eləmişsiniz, indi də təkrar sizdən xahiş edirəm. Mənim bu işimə baxan yoxdur. Qurban olum, cənab baş prokuror.
Cənab prezidentimiz, cənab Mehriban xanım, siz də bir anasınız. Sizdən dəfələrlə xahiş edirəm. Qarşınızda diz çökürəm bir ana kimi. Necə ki adı verilməyən bir şəhid olsun ki. Sizdən xahiş edirəm. Mənim bu işimə özünüz baxasınız. Mən heç vaxtı adamın oduna qoymayım.